Bu bizim şehidimizdi, kardeşimizin Murtuza Muhammed'in evidir. Siz anasızdı, hə dedi. Biz ürəyə Qarabağına döyünənlər qrupundan gəlmişik gibi. Elə bir oran üzvləri hər ay pul yığırlar, elə bir Rusiyadan, Ukraynadan, Azərbaycandan. Bütün Azərbaycan bölgələrinə, yəni şəhid ailələrinə hər ay köməkli edirlər. Allah qəbul eləsin, yarabbim. Ha. Duaqları çox olsun, yarabbim. Allah onlardan razı olsun. İndi orada olanları da Allah saxlasın, yarabbim. Peki, bundan sonra... Yaxşı olsun hər şey. Sağ ol baba, Allah köməyiniz olsun. Allah sizə səbir versin. Allah övlad arzusunu göstərməsin. Yarabbim, vətənimiz sağ olsun. Allah hamdan razı olsun. Uşaqları da Allah saxlasın, yarabbim. Heç bir şey olmasın, yarabbim. Onlara da bizdən salam söyləyin. Sağ olun, Allah köməyiniz olsun. Sağ ol, çox sağ ol.